Qadınlar zərif və incə olduqları qədər də güclü və dözümlüdürlər. Əsrlərdir kişilər bir suala cavab tapa bilmir. Görəsən qadınlar nə istəyir? Hətta tanınmış psixoanaliz Ziqmund Freud belə 30 il insan psixologiyasını öyrənsə də bu suala cavab tapa bilmədiyini deyib. Qadının nə istədiyini bilmək bu qədər mi çətindir deyib, elə bu sualı onlara ünvanladıq. Qadınlar nə istəyir? Xoşbəxtlik. <laughs> qadınlar xoşbəxt olmaq istəyir. Əlbəttə ki, qadınlar diqqət istəyir, qayğı istəyir. Əlbəttə, nə istədiyini bilməyənlər də oldu. Bilmirəm nə istəyir. Psixoloq Elmi Rəkbər deyir ki, bu həyatda bütün insanların istəyi birdir. Ümumiyyətlə həyatda bütün insanların aşağı-yuxarı çəmləsəcə cəmi bir istək amalı var. Belə banal səslənəsə də xoşbəxt olmaq istəyir. Və xoşbəxt olmaq nədir? Bunun psixoloqusu, elmi tibbi izahı odur ki, insan biologi, psixoloji, sosial və mənəvi ehtiyaclarının ödənilməyini istəyir. Çünki bu ehtiyaclar ödəniləndə insan özünü xoşbəxt hiss eləyir. Onu da deyək ki, qadınlar sevgi və diqqət görmədikdə çox danışan və dəyəngən olurlar. Bu da əslində onların istəklərinin reallaşmaması ilə bağlıdır. O, baxır qadına. Elə qadın var hər şeyə dəyinir. Elə qadın var diqqətsizlikdən bezir, dəyinir. Elə qadın var, nə bilim, nəysə, nəmin yoldaşı işləmir, ona dəyinir. Baxır qadına, baxır evdəki problemə qadından qadına da fərq var. Nəsə tapşırırsan, sənin dediyini yox başqa başqa bir şey алып gələndə əlbəttə də dəyinir. Bəlkə xarakterinə qadını, nə bilin problemlərdən ola bilər, uşaqlardan ola bilər. Qadınlar belə hesab edir ki, onların dəyməsinin başlıca səbəbi kişilərdir. Çünki onlar xanımları dinləməyi bacarmırlar və buna görə də qadınlar problemdən çıxış yolunu danışmaqda görürlər. Dəyinmə faktı varsa, sadəcə ona dəyinən damğası vurub onu qoralamaq lazım deyil, araşdırmaq lazımdır ki, o durduq yerdə niyə deinsin ki. Deyinmək düzgün sağlam çıxış yolu deyil ona görə ki, onun nəticəsi müsbət olmayacaqdır. Burada daha radikal, bəlkə də daha sərt ancaq tədbirlər görmək bəzi hallarda daha effektiv olur. İnsanlar bilməlidirlər ki, deyinməklə problemi həll etmək üsulu belə, bilirsiniz, bir dəfə, iki dəfə, üç dəfə və axırda qarşı tərəf bilir. O deyinməklə qarşı tərəfi siz artıq immunitet yaradırsız. Sonra nə qədər deinsə də belə o artıq heç bir effekt vermir. Əslində qadının istəyi çox sadədir. Bir qadın nə istər ki? Qarşılıqlı sevgi, xoşbəxt, sağlam ailə, inam, sevdiyi insandan diqqət, qayğı və ən əsası anlayış. Bəli, əziz kişilər, bir xanımın dəyər görməsi bəs edər ki, həyatınız hər zaman gözəl olsun. Cəmlə Hacızadə, Şəhriyər Əhmədli, ATV Səhər.